Yeni komşularınız sizi gözlüyor. Melisa Park'ın 1280 sakini artık Melisa sakini olmağın avantajını yaşıyor. Sıra sende de. Melisa Grup olarak isteklerinizi nezere alıp mehdut sayda menzile aylık ödenişi 250 manattan 199 manata ettik. Melisa sakini olmak avantajını daha çok sakine yaşatmak için senedleşme şartlarını daha da sadeleştirdik. Etraflı məlumat için Ulduz 3939 nömrəsinə zəng edin veya www.melisapark.az saytına daxil olun. Zdravia Universal Krem. Bu krem 60 ildən çoxdur ki, Avropa və dünya bazarında satılır və özünü yaxşı mənada doğrultmuş bir vasitədir. Dəridə hər hansı qaşınma, allergiya əlamətləri olduqda, üzdəki səpkilərdə və yeni yetmələrdə mələ gələn sızanaqlarda, körpələrdə və böyüklərdə bişməcə və qızartılarda, dudaqdakı uçuqlarda, dəridəki yaralarda, sıyrıqlarda, kişilərdə təraşdan sonraki qızartı və səpmələrdə, qadınlarda epilyasiyadan sonraki qızartı və qaşınmalarda, dəri, sinə və daban çatlarında. Zdravia Universal kremini apteklərdən əldə edə bilərsiniz. Əsrlərdən gələn Avropa dəbdəbəsi, İtalyan zövqü, Alman keyfiyyəti və Fransız zərifliyini bir masanın ətrafına topladı. Dünyanın min bir gözəlliyi evimizi işıqlandırdı. Gördüklərimiz zövqümüzü, zövqümüzsə süfrəmizi dəyişdi. Özümüz öz evimizin əsr xanımı olduq. Çünki Farfor Qaleriyanı tanıdıq. Farfor, arzularımız qədər böyük məkan. Verilişin baş sponsoru Melisa Group Yaşayış Kompleksi. Sponsor Dəniz Mebel Salonu. Verilişin sponsoru Farfor Gallery. Verilişin sponsoru Zdravia Universal Kremləri. Ben
təşəkkürlər Arzu Qarabağlıya bu zülüm mahnısına görə. Belə demək istəyirəm əziz dostlar, gününüz aydın olsun, necəsiniz? Düşünürəm, yaxşısınız. Mahnı əhval ruhiyə verdi bizə, amma inanın ki, bu romantik ab-hava ilə elə başlamağımızın tam başqa bir əhval ruhiyəsi var. Çünki düşünürəm ki, ictimai televiziyaya baxırsınız və bir fincan çay qarşınıza qoyub mütləq bizi dinləyirsiniz. Bizə baxın, 404-1165 nömrələrinə qoşula bilərsiniz. Həm söhbət ola bilərik, dərdləşə bilərik, söhbətləşə bilərik. Çünki havalar biraz soyuq, amma ürəklər isti. Çay da istidir, deyilmi? Bəli, biz başladıq. Həmişəki tərzimizdə, həyat tərzimizdə gəldik, daxil olduq və elə bizə baxacaqsınız. Mən ümidvaram, çünki bugün xüsusilə millilikdən biraz özümüzdən danışacaq, biraz necə varıqsa elə görünməyə çalışacaq. Qonaqlarım da bunu mütləq sizə təqdim edəcək, mütləq sizinlə bölüşəcək. Bax, bu mövzuda, bu söhbətdə mütləq ki, bizi dinləyəcəksiniz. Və qonaqları təqdim edeyim, əslə qonaqlardan danışmışkən artıq Arzu Qarabağlı. Səsinə vurğunam. Çox gözəl oxuyur, gözəl nəğmələri var. Həm xanəndədir, həm də ki, istədiyi melodiyanı, istədiyi musiqini gözəl ifa eləyir. Xoş gəlmişsən, Arzu. Əlbəttə ki, mən də tamaşaçılarımızı salamlayıram. Yəni, bilirik ki, efir canlıdır. Gözəl musiqilərimizdən zövq alsınlar. Bilirsiniz, hava da biraz yağmurlu. Çiskin, məncə bir yağmur olacaqdı, yeri də var. Təbii ki, həzi musiqi ilə başladıq, amma düşünürəm, yəni efirin qarşısından kənara çəkilməyin, mütləq yeni bir... Həzi musiqi də yerindədir, yerindədir. Hə, zülüm idadı. Zülüm. Yeni mahnıdır, ilk dəfə burada ifa eləyiz. Bəstəsidir, aranjman da Ruslan Səfəroğlu. Gözəl, Sevinç xanımı buradan salamlayıram. Vəfa xanım var. Deməli, Vəfam Dizayn şirkətini çox yaxşı tanırsınız bizim proqramdan. Əgər bir çətinlik xanımların arasında, evdə, eşdə çətinlik yaranırsa, o dəqiqə Vəfam Dizayna müraciət edirsiniz. Vəfa Azər bugün qonağımızdır. Danışacaq millilikdən. Ümumiyyətlə, Azərbaycan xanımları həm gözəldirlər, həm baxımlıdırlar, evdardırlar. Elə evdarlıqdan danışacaq əslində. Artıq sirləri açdım. Xoş gəlmişsiniz, Vəfa xanım. Şükür edirik, xoş gördük sizi. Nə var, nə yox? Yaxşıdır hər şey, çox şükür. Sizi gördük, laf yaxşı olduq. Biz xanımlar üçün bir yeniliklər varmı sizin şirkətdə? Təbii ki, var, əlbəttə ki, var. İnşallah, irəliyən dəqiqələrdə danışarıq. Danışacaq, səhbətləşəcəyik. Cabir Abdullayev, Respublikanın əməkdar artisti. Bayaq söylədiyim kimi, yəni elə insanlar var ki, onlara dinləmək, onlara qulaq asmaq istəyirsən və hərdən hətta söhbətləşmək istəyirsən. Çünki danışığına, məsləhətlərinə ehtiyacımız var. Çünki o bir böyük kimi hər dəfə öz sözünü deyir və elə görüşərkən də həmişə deyir ki, Lami, gələcəyim, narahat olma, verilişə gələcəyim. Cabir müəllim, xoş gəlmişsiniz. Çox sağ olun, nə yaxşı ki, gəlmişsiniz. Sizin bu verilişinizi mən də alqışlayıram, özüm də həmişə oturub qulaq asıram, çünki siz özünüz elə bir səviyyədə həqiqətən veriliş aparırsınız ki, təşəkkür edirəm. Yəni o verilişdə oturanda adam həqiqətən yəni əsl verilişdə necə olmalıdır sənətkar, yəni aparacı. Yəni biz onu sizin verilişinizdə görürük həqiqətən. Təşəkkür edirəm. Çox sağ olun. Çox sağ olun dəvətinizə görə. Var olun ki, gəldiniz. Televiziya tamaşaçılarını da salamlayıram. Dəvətinizə görə minnətdarım. Sağ olun, çox sağ olun. Və çox gözəl şeirləri var, kitabı da var. İnanın, elə masanın üstündədir. Amma öz xanım xatınlığı ilə seçilir Zöhrə xanım, şairə, Zöhrə Xəlili. Xoş gəlmiş, Zöhrə xanım. Təşəkkür edirəm, Hami xanım. Dəvətinizə görə minnətdaram. Mən də fürsətdən istifadə edib tamaşaçıları salamlayıram, xoş gördük deyirəm və düşünürəm, inanıram ki, həyat tərzi hər zaman bütün verilişləri ilə seçilib gözəldir. Bugün xüsusi gözəl olacaq. Bəli, çünki bizi daha çox, deyim ki, xanımlar izləyir, bəlkə də düz demirəm, bəylər də izləyir, amma ən çox xanımlar izləyir. Və bugün dedim ki, xanımlıqdan danışacaq və Cabir müəllim də qoymayacaq biz yalan danışaq. Çünki biz indi özümüzü çox tərifləyə bilərik. Bizə bir bəy lazım idi ki, hərdən siz ki, bir dəqiqə dayanın, belədir, belədir. Yəni, çox deyirsiniz, evdarsınız, xorəyi də pişirirsiniz, işdə görürsünüz, pərdə də yuyursunuz, mebeli də silirsiniz, amma bir dayanın. Bax, bu dayan sözünü deməyə bizə bir bəy lazım idi Cabir müəllim. Əslində, Azərbaycan xanımları
çok güzel hanımlardı, değil mi? Ben birinci Cabir müəllimdən danışacağım bu haqda. Cabir, bir Azerbaycan hanımı haqda bir neçə kəlmə zəhmət olması. Doğrudan da Azerbaycan hanımları deyəndə biz kimləri nəzərdə tuturuq? Bizim analarımızı, bacılarımızı, nə bilim, abirçəklərimizi. Bəli. Oradan da çox gözəl qeyd elədiniz ki, Azərbaycan xanımları həmişə bizim yanı bəylərin həmişə yanında olublar. O bir misal var. Yəni hansı bir onun xanımı ona evində verən o qiyməti onun evladları görür. Nə bilim qonşuları görür, nə bilim sonra küçədə insanlar görür və sonra o qədər o insan böyük bir şöhrət tapıb ki, dahilərdən birindən soruşublar ki, necə oldu bütün ölkə sənə hörmət elədi? Dedi, ilk olaraq evdə xanımım, daha sonra uşaqlar, baxdılar xanım hörmət qoyur. Daha sonra qonşular gördü ki, çox evdə mənə hörmət var. Onlar hörmət qoymağa başladı. Sonra qonşulara da baxıb bütün kənd, kənddən sonra bax o misaldır. Siz bir elə bu bir söz mənə elə gəlir ki, bəs eləyir. Xanımdan başlayır. Xanımlarımız həmişə bizim zəhmətkeş olublar. Bizim həqiqətən mən başqa millətləri yəni nəsə demək istəmirəm, amma həqiqətən bizim millətimiz doğrudan da biz bir xoşbəxt millətdir ki, həqiqətən mən fəxr edirəm ki, mən Azərbaycanlıyam və bizim Azərbaycanın xanımları həqiqətən çox gözəldir. Bəli. Çox evdardır. Evdardılar. Evdardılar, bəli. Nə qədər söz desəm mənə elə gəlir ki, az olur. Həyat yoldaşlarını da çox istəyirlər həmişə. Bəli. Yəni onlar Azərbaycan xanımı, əsl Azərbaycan xanımı həyat yoldaşını heç kimə dəyişməz. Yəni onu qarşılamağa gec gələndə, tez gələndə, tez gedəndə yola salmağı, qarşılamağı deyilmi? Yəni evdar xanımlardan danışırıq. İşgüzar xanımlar ola bilər ki, desinlər ki, biz biraz işgüzar, onları bir kənara. Evdar xanımlardan danışırıq deyil. Hə, Cəmiləm, düz dedim mi? Düz deyirsiniz, Namir xanım, həqiqətən. Siz gec də gələndə siz evdə gözləyirlər, tez də gedəndə. Həyat, indi üzr istəyirəm tamaşaçılardan, yəni ailə elə bir şeydir ki, orada mütləq xanımın rolu var və və mən şəxsən özümü xoşbəxt bir ailə başçısı hesab eləyirəm ki, həqiqətən də mənim evladlarımın anası da və əsl Azərbaycan xanımları kimi həm evdardır, həm belə ailə canlıdır. Bəli. Yəni mən ailəmlə fəxr eləyirəm. Biz də fəxr eləyirik, inanın. Çünki həm qonaqpərvərik, Azərbaycan xanımı deməli hər şeyin yaxşısını gizlədir, saxlayır ki, qonaq gələndə mütləq onun süfrəsi bol olmalıdır. Mütləq. Buyurun, Zəhra xanım. Əslində, mən çox büyük danışacağım, çünki haqlısınız, sizi dediklərinizdə böyük bir haqq var. Belə bir deyim var, deyir ki, ər başdısa, qadın boyundur. Qadın hansı tərəfə istəsə, başı o tərəfə dönər. Boyun hansı tərəfə istəsə, başı o tərəfə döndərər. Yəni, bunu hər zaman görürük, duyuruq, eşidirik ki, hər bir yaxşı kişinin arxasında ağıllı bir qadın durur, evdar bir qadın durur. Evin təməli, evin mehribançılığı, uşağın tərbiyəsi hamısı qadından asılıdır. Yəni, kişi gətirirsə, qadın da götürür. Kişi qazanır, qadın həll edir, ortalığa çıxardır. Və mən elə uşaqlıqdan yadımdadır ki, bizdə evin bir otağı ancaq qonaq üçün hazırlanardı. Ən gözəl yorğan döşək, ən gözəl elə bil ki, səliqədə, səhmanda hazırlanırdı. Və siz dediyiniz kimi yeməyin də, şirniyyatın da ən yaxşısı saxlanırdı ki, evə qonaq gələcək, qonağın qarşısına qoyacaq. Bəli, Azərbaycan qadınlarının xasiyyətləri, xarakterləri çox yüksəkdir və dünyanı gəzə-gəzə gəlirik, görürük. Yenə doğrudan da bizim qadınlarımızdan yaxdır. Əlbəttə ki. Zəfa xanım, gülər üzlüyünlə seçilirik. Bəli. Üzümüz gülür hər zaman. Çətin olanda da, asan olanda da, bilmirəm, biraz çətinliyə düşəndə də bunu kənardan heç kim hiss eləmir. Çünki Azərbaycan xanımı bütün yükü boynunda daşıyır. Elədir. Mən bunu belə düşünürəm, bilmirəm bəli, indi. Azərbaycan xanımları, bəli. Yəni, mən öz işimlə əlaqədar daha çox xanımlarla təmasda olurum. Və həqiqətən də bizim xanımlar kimi xanımlar yoxdur. Yəni, həm bütün evin yükünü də, həm, yəni, siz bayaq dediniz, iş xanımları var ki,
evinin səliqəsi ilə də çox gözəl, yəni hər şey idarə edə bilirlər. Yəni bizim xanımlar həm güclüdür, həm də ki, çox məsuliyyətlidir. Gözəl övladlar böyüdürlər. Yəni biz nə ilə seçilirik? Öz adət-ənənələrimizlə, mentalitetimizlə. Yəni bizim övladlarımız, bizim yəni həm analarımız, həm də ki, yəni biz bir-birimizə ötürürük bu. Xanımlar ötürür əslində bu tərbiyəni. Ona görə əslində bizim xanımlar həm güclüdür, həm mərddir, həm də ki, tərbiyəli, yəni tərbiyə baxımından da, yəni ki, çox gözəl xanımlarımız var və həqiqətən də bizim fəxr edəsi yanımızda Azərbaycan xanımlar. Deməli, yeganə xalqıq ki, 18 yaşına çatdırırıq evladı. Sonra universitetə mütləq yola salırıq. Ondan sonra hərbi xidmətə yola salırıq. Ondan sonra evləndirir, yenə əl çəkmirik uşaqdan. Onun da uşaqlarına baxırıq. Daha sonra arxasınca bu analar, mən buradan bütün analarımızı salamlayıram. Nənələrimizi salamlayıram. Bütün nə qədər Azərbaycanda xanımlar var, bax, hamısını buradan qucaq dolusu qucaqlayıb öpürəm. Çünki axıra qədər gedir ya uşağın dalınca. Deyilmi Cavi müəllim? Mən bir şey qeyd edeyim ki, doğrudan da bizim xanımlarımız, yəni tək ev işində yox, tək nəyəsə qonaq qarşılamaq. Yəni o ağır günlərdə də şəxsən mən tanıdığım nə qədər xanımlar mənlə çiyin-çiyinə cəbhədə inanın ki, canlarını qoyublar. Və bizim o vaxtı qospitaldan yəni bir xanımımız da şəhid oldu. Yəni, görün bu nə deməkdir. Həqiqətən Azərbaycan xanımları ilə biz fəxr edirik. Bəli. Arzu, sakit oturmusan. Səhnə ilə ev düz gəlirmi? Mən bayaqdan dinləyirəm. Əlbəttə ki, mən də bizləri izləyən analarımız var, bacılarımız var. Bütün Azərbaycan xanımlarını mən də salamlayıram. Öpürəm analarımızın əllərindən. Ana elə bir... Mən düzdə anamı çox tez itirmişəm, erkən itirmişəm. Amma çox kiçik yaşlarım da olsa, mənim 10 yaşım vardı. Amma o anamın çəkdiyi əziyyətləri görmüşəm ki, anam bizi hansı qayğılarla böyüdürdü, hansı əziyyətlər çəkibdi bizləri bir az böyütmək üçün. Həmişə mən onu deyirəm ki, bəli, bəzən o... Özünü tərifləmək olmasın, bəzi o qoçaq anlarım olur, deyirəm ki, deyəsən, mən anama bənzəmişəm biraz bu qoçaqlıqlarımda. Yəni, bilirsiniz da səhnədir, həmi üzr istəyirəm, həmi ailə var, uşaq var. Çalışıram ki, həmi işimlə yerinə getirim səhnədə. Çatdırırsan? Çatdırıram, amma nə qədər də vaxtım olsa, az da, yəni vaxtım qalsa, yəni onu özümə sərf eləmirəm, inanın Allaha, səmimi deyirəm bunu, onu çalışıram ki, mən... Balama, ailəmə sərf edeyim, evimə, evimi yığışdırım. İnanın, mən ondan zövq alıram, dincəlirəm ki, nə qədər də yorunuq gəlsəm, gecə saat 1, 2, 3, hansısa bir evin bir küncünü mən yığışdıranda, yəni oranı səliqəyə, səhmana salanda, mən dincəlirəm, bir rahatçılıq tapıram. Yəni, bir mən bunu özümə şamil eləmirəm. Mən düşünürəm ki, bütün Azərbaycan xanımları, yəni nə qədər də, hansı bir yüksək vəzifədə çalışsalar belə, onlar ev işlərini görəndə dincəlirlər. Yəni, bizim xanımlarımız belə zəhmət keçdilər. Cavir müəllim, ilk dəfə Arzu xanımı efirə siz gətirdiniz. Yəni, mən öz adıma payıma deyim, bizim verilişə və sizin tələbənizdir. Və belə deyək, tanıdım Arzunu. O vaxtdan bu vaxta dəvət eləyirik, hə, bax, biləsiniz, inciməyəsiniz, birdən inciyərsiniz ki, niyə mən tələbəmi? Biz dəvət eləyirik. Mənim üçün qurur vericidir qaldım. Mən yenə də deyirəm, Amiyyə xanım, bütün abicələrin, anaların qarşısında baş əyirəm və istəyirəm ki, onlara bir kəlmə belə, analarımıza bir kəlmə heç olmasa, yəni biz... Buyurun. İstəyirəm ki, analarımız haqqında, yəni təbii ki, bu bədə haqqında. Buyurun. Anasız olmasın ömrü heç kəsin, dünya bir yanadır, o bir yanadır. Anasız olmasın ömrü heç kəsin, dünya bir yanadır, o bir yanadır, əman. Ən ucada zirvəsi qoyuncu məsin, dünyada ən uca zirvə yanadır. Gəh qəlbi yandırar palıs közü tək, gəh da sərinlədər dağın buzu tək.
Kükrər aslan tək, süsar quzu tək, sirri ilə doludur analaylası. Analar günəşdən aydan qəlbidir, silərlər dünyanın kədərin yasın. Dünyanın paytaxtı ana qəlbidir, dünyanın ikimli analaylası. Əzim anam ağlar, halıma yanan ağlar. Mən ölsəm yad oğlu, yad qızı bilirəm yalanlar. Əzim ana dağı, gəzməyə yana bağın. Allahdan arzumuz budur, heç birimizə göstərməsin ana dağı. Bana
Proqramımız davam edir. Cavim əm, çox təşəkkür edirik. Həm canlı ifaya görə, həm Şuşanın dağlarına görə. Çox böyük təşəkkürlər. Həzz aldıq, deyilmi? Bəli, çox gözəl. Çox gözəl. Hələ hətta siz də bir şeir də demək istədiniz analara aid. Aha, bir analar 100% bizi izləyir, mən bilirəm ki. Buyurun. Buyurun, daha sonra mən reklam danışacağam, yəni sponsorlardan danışacağam, amma sizdən sonra. Lamixan, mən ümumiyyətlə ana şeirlərim çoxdur. Bunu hamı bilir ki, mən anamın dəlisiyəm, vurğunuyam da. Allah can sağ olun. Çox sağ olun. Əzbərimdə olan şeyləri çox demişəm efirlərdə. Bugün mənim əlimə bir 2011-ci ilin bir dəftəri düşübdü, elə vərəkləmişəm belə. Baxıram ki, yadımdan çıxan o qədər şeirlər var ki, yəni heç düşünmürdüm ki, bunları mən yazmışam. Elə o dəftərdən bir şeir oxuyacağım. Mən haqqa sığınıb haqqın qoynunda, sözümü deməyə ün yığarmışam. Bugün xərsləməyə mən alnı açıq anamın bətnində gün yığarmışam. Qudrəti sevinci alıb yarından, mənə pay ayırıb öz vüqarından, əlimi aparıb yanaqlarından çiçək dərərmişam, gül yığarmışam. Gülüşü günəşim, göz yaşı çənim, onun kədərindən artıbdı qəmim, özünü yandırıb yolumda mənim, közünü oynadıb kül yığarmışam. Gözündən damcılar düşüb sinəmə, Zöhrə, qədərini bilsən de mənə, tükənməz söhbətim söz xəzinəmə, ana laylasından ləl yığarmışam, əlimi aparıb yanaqlarından çiçək dərərmişəm, gül yığarmışam. Ayağını gözüm üstə qoyanam, Mən ölməmiş cənnət görsün gözlərim. Hüzuruna dizin dizin sürünüm, qabar tutsun, qan axıtsın dizlərim. Sən ovcunda bircə qurtum su içirdi. Mən Məkkənin zəmzəm suyun neynirəm. Sən dünyamsan, dünya boyda varımsan, mən dünyanın oyu, boyum neynirəm. Sən verdiyin nəfəsini udum, qoy, cənnət havasıdır yaşadar məni. Hər dərdimin əlacıdır varlığın, dərdin davasıdır, yaşadar məni. Ayağını gözüm üstə qoyanam, bu zöhrənin cənnət görsün gözləri, cənnət görsün gözləri. Bütün anaların qarşısında baş əyirəm. Bütün analara can sağlığı arzu edirəm və qarşıdan yeni il gəlir. Arzu edirəm ki, anaların hər zaman üzü gülsün. Amin. Bugün bir sosial şəbəkədə bir şəkil paylaşdım. Nədənsə ürəyimdən keçdi, istədim ki, yazmışam, orada da yazmışam ki, daima həyat üzünüzü güldürsün. Və arzu edirəm ki, hər birinizin üzü gülsün. Yəni, heç belə, bəzən deyilər, neyinim, necə eləyim deməyəsiniz. Bax, bunu arzu edirəm. Və yeri gəlmişkən, elə proqramımızın dostları da var. Həmişəki tərz, həyat tərzinin baş sponsoru var, Melissa Group. Və arzu edirəm ki, dostlar, ev alasınız, evlə eşikli olasınız. Heç gələn ilə saxlamayın, elə bu ilin sonlarında ev alasınız. Çünki Melissa Group bizə bir neçə təkliflər irəli sürüb və o təklifləri, o təqdimatı mən indi sizə eləyəcəyəm. Artıq bir neçə gündür ki, dilimdən eşidirsiniz. İki təklifimiz var. Birinci Melissa Park-la bağlıdır, ikinci Melissa Residence-nin. Melissa Residence-dən başlayayım, çünki Melissa Residence, bilirsiniz ki, çox gözəl binalardan ibarətdir və Melissa Residence-də ümumiyyətlə ev almaq özü bir prestijdir. Mən 148 kvadratlıq mənzil alan, nəqd pulla mənzil alan tamaşaçılara dekabr ayının 31-nə kimi qaraj hədiyə verilir. Gözəl bir təklifdir. Mən təklif edirəm ki, hər biriniz mütləq düşünəsiniz bu təklif üzərində və ev alasınız. Melissa Residence. Bir daha nəzərinizə çatdırırıq. Dekabr ayının 31-nə kimi 148 kvadratlıq mənzil alan, nəqd pulla mənzil alan hər kəsə, belə deyək, təbii ki, qaraj hədiyə veriləcəkdir. Bu, gözəl bir təklifdir və əgər nəqd pulla ev almaq istəmirsiniz, 25 illik ipoteka ilə ev almaq istəyirsiniz. Olsun, onda biz sizə Melissa Park-dan ev təklif eləyəcəyik. Bax, gördüyünüz mənzillər tam təmirli, Təmirsiz, o sizin istəyinizə uyğundur. Melissa Park-da evlərimiz var. 25 illik ipoteka ayda 199 manat ödəməklə.
siz ev sahibi olacaqsınız. Bu isə, bax belə bir layihədir, deyir, yeni qonşular sizi gözləyir. Bəli, yeni qonşular sizi gözləyir layihəsinə qoşulun, 25 il ipoteka ilə ayda 199 manat ödəməklə ev alın. Və yeri gəlmişkən deyim ki, Melisa Parkın D binasında artıq son 14 mənzil qalır. Evlər satılıbdır. Hazır bina, hazır evlər son 14 mənzilə yiyələnmək istəyirsinizsə, onda Ulduz 39 39 və ya 050 240 39 39 nömrələrinə telefon açın və təbii ki, ətraflı məlumat biləcəksiniz. Abadlaşıb, həyət gözəlləşib, Melisa Parkdan danışıram mən sizə. 5 binamız təhvil verilib, 1280 sakin yaşayır və sizi gözləyirlər. Deyir ki, yeni qonşular sizi gözləyir. Odur ki, hər birimiz gedib ev ala bilərik, maraqlananlar çoxdur, amma telefon açın, Ulduz 39 39-dan ətraflı məlumat biləcəksiniz. Təşəkkürlər Melisa qrupa, bax belə bir gözəl təkliflər üçün. Amma yanvar ayının birində getsəniz ki, Melisa rezidensa nevi istəyirəm, olmayacaq. Dekabr ayının 31-nə kimi bu layihə yerinə yetiriləcək. Çünki qaraj hədiyə olaraq 148 kvadratlıq mənzilə sahib olmaq istəyirsinizsə, naxt pulla. Onda dekabr ayının 31-nə kimi Melisa qrupa müraciət edin. Təşəkkürlər baş sponsorumuza. Vəfa xanım, sakit əyləşmişsiniz. Deməli, mən demək istəyirəm ki, Vəfa xanımın bir dizayn şirkəti var. Bütün xanımlara maraqlıdır o şirkət. Hətta biz bir neçə dəfə efirdən təqdim elədik, təqdimat verdik. Vəfa xanım dedi ki, bütün bölgələrimizdən bizə qonaqlar gəldi. Bəli, bəli. Niyə gəldilər? Buyurun. İlk öncə sizə çox böyük təşəkkür edirəm. Hər zaman belə gözəl verilişlər, yəni adətimizi, ənənəmizi, bizim dəyərlərimizi təbliğ edirsiniz, Lamiyə xanım. Sizə sonsuz təşəkkürlərimi bildirirəm. Və sizi həqiqətən də hər kəs sevir. Bunu şəxsən mən özüm bu proqramlardan sonra şahidi oldum. Hətta mən sizə bir... İndi analarımızdan, nənələrimizdən söhbət getdi. Bir danışım, deməli, bir xanım gəldi bizə bu yaxınlarda. Dedi ki, deməli, bir nənə baxıb bizim verilişimizə, sizin verilişə baxıb və bizi görüb. Və hər zaman söyləyib ki, xanım da, yəni ki, işgüzar xanımdır, hər dəfə efirə baxa bilmirmiş. Və deyib ki, mən mütləq qızıma, oradan nəvəmə, oradan cihiz istəyirəm. Və yəni ki, bax, bax, burada olacaq, belə-belə. Deməli, bu dizayn şirkətində biraz da açıqlama verim. Yorgan döşək sırıyırlar. Cihiz üçün yorganlar, döşəklər əvvəllər elirdi, yığılırlar xanımlar, qonaq gəlirdi, qohumlar, qonşular ki, flankəsin qızının cihiz yorganı. Sırınır, salınır, döşək salınır, gedirdilər, samavar çayı salırdılar, içirdilər, yəni, düzdürmü? Bəli, bəli, bəli. Şirniyyat gətirən kim? Eynən bizdə də, yəni artıq... Şirinlik verən kim? Bəli, yəni sadəcə indi Bakıda böyük məkanlar, yəni evlər o şərait olmadığına görə biz öz məkanımızda bu şəraiti yaratmışıq. Yenə də gəlirlər, əyləşirlər, necə deyərlər, xeyr dualarını verirlər və bizim profesional, yəni ki, o ustalarımız onların Bəli, yorğanların döşəkləri, yəni çox keyfiyyətli, yüksək səviyyədə düzəldirlər. Bu adət ənənəni biz qoruyuruq və davam edirik. Bəli. Xanımlara köməkdir də, təbii ki. Bəli, bəli. Və həmin nənə ən son vaxtı qızına bu verilişdə bizi göstərə bilib. Və çox təəssüf, Allah rəhmət eləsin, nənə rəhmətə gedəndən sonra həmin anamız gəldi ki, mən anamın sözünü tutmalıyam mütləq və burada mən onun dediyi sırf bizim göstərdiyimiz yorğanları, yəni qızın cihizini düzəltdirdi. Yəni sizin verilişiniz sayəsində o qədər gözəl işlər. Allah rəhmət eləsin, nənə deyirəm, bizi qadınlar, xanımlar, nənələr, analar daha çox izləyir. Hətta deyim ki, o məbləği belə xanım nənə hazırlayıb ki, yəni bunu mənim nəvəm üçün Bəli, hazırlayarsınız. Yəni ki, belə gözəl, bəli, bizə də çox, əlbəttə ki. Daha bir xanım telefon xəttindədir, Mingəçevirdən Əntiqə xanım. Əntiqə xanım, necəsiz? Bəli, xoş gördük hamınızı. Xoş eşitdik sizi. Mən Lamiyə xanım, salamlayıram orada oturan Cabir müəllimi, Arzu xanımı, o bir balalarımın adı yadımdan çıxdı. Vəfa xanım və Zöhrə xanım. Hamısını...
çok istedim, bağırma basıram. Bütün anaların karşısında ben de baş eğerim. Ölenler Allah rahmet eylesin. Kalanlara uzun ömür, can sağlığı versin. Çok sağ olun. Yine de sizin hamınızı karşısından gelen bayram münasebete tebrik ederim. Çok sağ olun. Arzu Hanım'ı da hususuyla Mingeçevir'den salamlayıram. Tanıdığım için Mingeçevir'den salamlayıram. Salamlarımı gönderirim ona. Sesi çok hoşuma gelir. Allah avazını esirgemesin ondan. Eləcə de Cabir kardeşimiz, o ev oğlu sayılır. Ben de Qarabağlıyam, Ağdamlıyam. Allah sesine kuvvet versin. Həmişə olsun, bizi tezgah eləsin. Çok sağ olun. Hə. Sağ olun. Var olun. Ne yaxşı ki varsınız. Analar var olsun. Sonra atalar küsərik bizdən. Bir veriş deyəcəyik atalara aid, o ayrıdır. Amma bir mövzumuz atalar küsməsin, mövzumuz analardır. Çünki bütün yükü qadınlar daşıyır. Valla qadınlar daşıyır, inanın. İnanın, qadınlar, analar, bütün əziyyəti, bəlkə də arxada bizə deyirlər ki, hə, eybi yox, nə olacaq, yaxşıdır. Amma o içlərində onu elə bir çəkirlər ki, bu başqa bir məsələdir. Hə, Cabir məm, nəsə demək istəyirdiniz? Elə bayaqdan mən də onu qeyd eləmək istəyirəm ki, yəni bizim doğrudan bugünlərim çox gözəl bir mövzu qoymuşuz. Xanımlardan biz illərlə danışsaq tutarımız, amma bizim bəylərimizi də arada bir yada salmalıyıq. Deyirik də mövzu, ayrı bir mövzu. Onu da qeyd edeyim ki, müəllimimi salamlayıram. Respublikanın xalq artisti, professor, şöhrət ordenli Arif Babayevi. Salamlayırıq, Arif müəllim, bu yaxında Lamiyyə xanım, Arif müəllimin 80 illiyi gəlir, yubileyi. İnşallah. Biz hamımız ona hazırlaşırıq. Yəqin ki, bu elə böyük bir, nətər dələr? Təntənəli olacaq. Təntənəli olacaq, həqiqətən. Bir şey təklif eləyə bilərəmmi? Siz buradan, bilmirəm, indi mənə qulaq asır, qulaq asmır, Arif müəllim ola bilər, dərsdədir. Arif müəllim öz tələbələri ilə, bu 80 illik yubiley ərəfəsində bizim verilişə qonaq gələsiniz. Gələrik. Canlı ansambl, canlı musiqi. Çox Arif müəllim otursun, qulaq assın, sizsə oxuyun. İnşallah. Qiymətinizi versin. Bax, belə bir təkliflə xahiş edirəm. Bugün mənə eşitdiniz Arif müəllim. Onda xahiş edirəm. Özünüz cavab verərsiniz. Amma yox, Cabir müəllim elçi gələcək artıq bu veriliş üçün. Arif müəllim mənə elə gəlir ki, elə verilişlərdən heç vaxt qalmaz. Gözəl bir yubiley eləyək ona. Həm şəki tərzində. Çox gözəl olar. Gözəl olur. Çox gözəl bir təklif verdiniz. Təşəkkür edirəm. Xahiş edirəm, əmələ gətirək və yerinə yetirək bu təklifi. Mən 5-ci gün dəstə Arif müəllimə deyəcəm. Mütləq, xahiş edirəm. Siz bunu gözəlcə çatdırın, lazım olsa mən də gələrəm. Yaxşı. Yəni, birlikdə görüşərik, danışarıq və Arif müəllimi qorumalıyıq, saxlamalıyıq. Ona can sağlığı versin. Allahdan can sağlığı arzu edirik, əlbəttə ki. Ümumiyyətlə, yaradıcılıqda nə var, nə yox? Pedagoji fəaliyyətlə məşğul olun. Mən belə də indi ara sıra, inanın ki, vaxt o qədər məhduddur ki, indi ki, bilmirəm, bu zamanla bağlıdır. Qısalıqdır deyirlər zaman. Elə bir ki, səhər gedirsən, nəsə, bir iş dalınca, bilmirəm, vaxt qısadır, yoxsa nəsə, çatdırmaq olmur. Mən baxıram ki, elə bütün insanlar tələsir həmişə. Elə kim görsən, harasa tələsir. Hamı qaçır, hamı tələsir, hamı da gecikir. Salam, salam. Hər yerə hamı gecikir, mən qarışıram. Vaxt çatmır. Yəni, şükür Allaha ki, salamatıq. Yəni, biz həmişə şükür eləməliyik Allahımıza. Bizim böyüklərimiz həmişə başımızın üstünə əski olmasın. Sizin, bax, verilişiniz həqiqətən çox gözəl, belə bir səviyyəli həqiqətən veriliş aparırsınız. Baxın, çox sağ olun. Çox təşəkkür edirəm. Siz çünki peşəkarsınız. Çox təşəkkür edirəm. Həqiqətən, üzünüzə demək olmasın. Yəni, bunu efirə baxanlar da bilirlər. Özü boyda ürəkdir. Həqiqətən. Sonra deyərlər, bəlkə özüm tərif xoşlayıram. Yox, söhbət ondan getmir. Amma ümumiyyətlə bilirəm ki, bizi daha çox izləyən tamaşaçılar var. İctimai televiziyanın ekranı qarşısında əyləşirlər. İctimai televiziyaya baxırlar. Bizə baxın. İctimai televiziya xalqın televiziyasıdır. Və hər kəs üçün qapımız açıqdır. Bu televiziya, buyurun. Ümumiyyətcə, ictimai televiziyanın həqiqətən mən, yəni bugün bu kanalda olduğuma görə demirəm, bütün verilişləri, yəni çox səviyyəlidir. Çox səviyyəlidir. Həqiqətən, mən bu kanalda belə bir, nə isə bir əski olan bir veriliş görməmişəm. Görməyəcəksiniz də heç. Yəni, bunu həqiqətən mən bir sənət adamı kimi, bir məsuliyyətlə deyirəm həqiqətən. Bəli, və bizə də xoşdur ki, belə sənət adamları gəlir. Biz mütləq, görürsünüz, müəllimi, tələbəni bir yerdə dəvət edirik və ya görürsünüz ki, tək-tək gələndə də heç vaxt unutmuruq müəllimləri.
Müəllimləri unutmaq olar mı? Görürsünüzmü, siz də öz müəlliminizdən danışdınız. Bəli, çünki yəni çox qəribədir. Müəllimlər də bizə öz valideynlərimizdən sonra, yəni biz elə hamımız uşaq vaxtından yəni təhsil alırıq. Bizim elə ömrümüzün yarı hissəsi demək olar ki, müəllimlərlə keçir. Ona görə şəxsən müəllimim qarşısında, bütün müəllimlərin qarşısında baş əyirəm. Bütün müəllimlərimə salam göndərirəm buradan. Məni izləyirlərsə, baxırlarsa, bütün müəllimlərimə. Çox, orta məktəb, universitet, bəli, akademiya, hamısına. Yəni, konservatoriya hamısına salam göndərirəm. Qoy, baxırlar, qoy, bilsinlər ki, biz onları unutmamışıq. Deyilmi? Arzu, bəlkə oxuyaq. Necə məsləhət? Bir mahnı ifa eləyək, daha sonra söhbətimizi davam eləyəcəyik. Vəfam dizaynından çox maraqlı xəbərlər var. Genişləndirmişsiniz işinizi, böyütmüşsünüz işinizi. Çox yaxşı eləmişsiniz ki, orada yorğan döşək sırmaq üçün yer genişlənib. Bunu tamaşaçılar bilməlidir. Olarmı? Mən oxunmazdan bir dəqiqə əlbəttə, buyurun. Bir şeyi vurğulayım. Siz bayaq Cabir müəllimdən soruşdunuz ki, yəni nə yeniliklər var, amma istəyirəm, yəni bilirəm ki... Səndən də soruşacaqdım. Çox tələsirsən. Buyurun. Yəni artıq 2 gündür, mən 15 ildə artıq demək olar ki, bu səhnədəyəm, sənətdəyəm, oxuyuram. 2 gündür mənim üçün çox sevincli bir gündür. Mənim ilk dəfə albomum işıqızı görüb. Aha, hanı gətirmişsən bizə? Gətirmişəm, maşındadır, mütləq gətirəcəm. Aa, bəs verişə gətirərdim, baxardım göstərərdim. Yəni gətirəcəm, amma yəni mənim üçün çox sevincli bir gündür ki, bəli, 15 ildən sonra, çox sağ olun, çox təşəkkür edirəm. Artıq düşünürəm ki, bir sənətçi üçün vacib olan amillərdən biridir ki, mütləq onun albomu olsun. Xalq mahnılarından ibarətdir, yoxsa? Sırf xalq deyil, xalq bəstəkar, yəni yeni aranjimanda gözəl musiqilərdir. Musiqilər. Cəbar Musayev mansını ifa eləmişsən mi orada? Mütləq, nələr oldu var orada. Nələr oldu? Bəli. Bir gözəl oxuyub nələr oldu, razısınız mənə Cəbar. O nələr oldu, hacan gəlirdirəm o mahnını oxuyub ifa elə mütləq. Buyur, oxuyaq. Oxuyaq.
Çok sağ olun. Bu da yeni mahnıdır herhalde. Bəli. Bu da yeni mahnıdır. Yani bunu yeni lentə aldırmışam. Deyim ki bu mahnı yani mütləq deməliyəm. Alim Gəncəlinin laf çoxdan incilləri mahnısıdır. Çoxdan incilləri. Alim Gəncəlinin ifasında səslənib bu musiqi. Və əlbəttə ki bu musiqidə görürsünüz bizim çox ürəyi böyük bir sənətkarımız ifa eləyib. Elman Namazoğlu. Mən efir vasitəsilə də təşəkkür edirəm. Çox sağ olsun. Əlbəttə ki Abdullayevlə biz söhbət edirdik bu mahnı barəsindəki. Mən bu mahnı ifa eləmək istəyirəm. Yəni burada kim ifa etdi? İdeya Cabir müəllimini də bilirəm. Bəli. O ideyanı Cabir müəllim verib. Bütün aranjmanı Cabir müəllim edib sizin üçün. Elman oradan da mən o mahnıya qulaq asdım. Elmanı salamlayırıq. Çox həqiqətən mahnını çox gözəl ifa eləyibdi. Mən elə qulaq asanda Vüsala da dedim, Arzuya da dedim ki, bunu Elman çalmalıdır bu mahnını. Yəni, mən onu həqiqətən o mahnı da gördüm ki, Elman həqiqətən çox gözəl ifa çıxır. Həqiqətən də çox böyük sənətkardır. Bu vasitəsilə mən salamlayıram onu. Ürəyi də böyükdür. Təşəkkür edirik Elman qardaşım. Mən xahiş elədim, sağ olsun, sözümüzü yerə salmadı. Bəli, bəli. Çox, ideya sizdən gəlirdi. Müəllimin sözünə hər zaman ehtiyacımız var. Bəli, bəli. Bax, yaxşı eləyirsən, nə işə başlayanda ilk məsləhətdəş. Sən heç vaxt Cabir müəllimdən çox bilməyəcəksən. Mən heç vaxt müəllimlərindən çox bilməyəcəm. Amma o müəllim bilir harada necə. Görsən mi? Uğur da gətirir. Müəllim deyən hər söz bizə uğur gətirir. Əməl deyəndə ondan da çox uğur gətirir. Yəni, odur ki, mən buradan arzu edirəm ki, müəllimlərimizin də sözünə baxaq. Ümumiyyətlə, böyüklərin sözünə baxaq və buradan bayaq siz oxuduqca mənim ağlım, başım getdi bir çox yerlərə. Düşündüm ki, qocalar evi var və analarımız, bir çox analar, atalar, valideynlər görürsən ki, oradadır da. Və bayram gəlir qarşıdan. Bəli, çox təəssüf ki, var. Yəni, sığınacaq yeridir, yəni bir qocaların yaşadığı bir yerdir. Mən buradan əgər bizə baxırlarsa, hamısını qucaqlayıb bağırma basıram. Və inşallah ki, bir vaxt imkan eləyib, mütləq gedəcəyik, gələcəyik yanınıza. Əgər bizə baxırsınızsa, bilin ki, ürəyimiz yanınızdadır. Allahdan can sağlığı arzu edirik sizə. Qarşıdan yeni il gəlir, qoy yeni iliniz yeni xəbərlərlə dolu olsun, yaxşı xəbərlərlə, yeni və yaxşı xəbərlərlə. Namiyyə xanım, mən bir şey demək istəyirəm. Bizim dövlətimiz sağ olsun, dövlətimizin rəhbərləri sağ olsunlar ki, yaxşı ki, bu qocalar evi, bu uşaqlar evi var, yoxsa onların aqibəti necə olardı? Mən hər zaman onu düşünürəm ki, əgər bu qocalar evi olmasaydı, bu körpələr evi olmasaydı, bunların aqibəti necə olardı? Dəhşət. Sağ olsun dövlətimiz, sağ olsun rəhbərimiz, prezidentimiz, sağ olsun valla. Çox sağ olsun və var olsun Azərbaycan, var olsun dövlətimiz, rəhbərimiz. Nə yaxşı ki, Azərbaycanlıq, nə yaxşı ki, Azərbaycanda yaşayırıq. Bəli. Vəfa xanımla söhbətim yarımçıq qaldı bayaq. Vəfa xanım, genişləndirdiniz. Bəli. Təlabat çoxalıb. Təlabat çoxalıb, bəli. Mən bilirsiniz mi, nə bilmək istəyirəm? Adət ənənəmizə o cür rəayət eləyən varmı? Yəni, daha çox, bəli, satılır. Dükkanlarda, bazarda da və ya mağazalarda satılır. Bəli, satılır. Silikon, döşək, sintifon. Bəli, yastıqlar. Amma inandırım bizim, yəni ki, sizin də sayənizdə, yəni mən sizə birinci dəfə bu ideyanı deyəndə, bizlə tanış olanda, həqiqətən də siz o qədər belə marağındaydınız ki, bunu təbliğ eləyək. Çox istəyirəm. Yəni, həyat tərzi həqiqətən də sağlam, birinci sağlamlıqdan başlayır. Adi bir başımız ağrıyanda artıq bizim o heç günümüz, yəni ki, çox, yəni başımız o ağrıya, bəli. Amma İndi ki, biz təbliğ edirik və insanlar getdikcə, əslində bu bizim keçmişimizdən gəlir, bizim analarımızın, nənələrimizin bizə saxladığı bir, yəni bizə miras qoyduğu ənənələrdir və hər zaman bizə gələn xanımlarda, yəni gənc xanımlarda, gənc analarda, nənələrdə, yəni bunu təsdiq edirlər ki, biz sintiponda ya da ki, qeyri-təbidə belə deyək, maddələrdən hazırlanmış yorğan döşəkdə yatanda biz rahat olmuruq. Bizim, yəni ki, bədənimiz ağrıyır, hansısa bir xəstəliklər olur. Amma yun yorğan döşəkdə, yun yorğan, yəni bu
necə deyərlər, əslində sübutdur. Əvvəllər ömür də uzun olurdu. Çünki sağlam qidalanırdıq, sağlam həyat tərzi keçirirdik. Yəni biz əslində bunu təbliğ eləyirik. Yəni ilk gündən 15 illik fəaliyyətimizdən. Yəni biz bunu təbliğ eləyirik ki, yəni bizə miras qalmış, bizə həqiqətən də doğru yolda yəni budur. Və xanımlar... Yun didmək, döşək salmaq, sırmaq. Bəli. Əvvəl elə geçin. Məktəb vaxtı sırırdım mən də. Evdə məşqələmişdim, sonra yadımdan çıxdım. İnanıram. Yəni ki, hər zaman mən bir kəlmə deyirəm. Gələndə ki, mənim allergiyam var, mən mütləq sintifondan istəyirəm. Yəni, bizə döşəyi sintifondan ya da yorğanı sintifondan. Mən hər zaman bir kəlmə deyirəm ki, biri var ki, hansısa bir maddələrdən hazırlanmış. Biri də var ki, Allahın yaratdığı, yəni otdan, sudan qidalanıb bir məhsuldan istifadə eləmək. Yəni, bu təbiidir və çox sağlamlıqdır. Ona görə, yəni, əslində çoxdur. Tələbat da var və getdikcə hər gün artıq o sintifona əvvəlki şey yoxdur. Xeyir yoxdur. Yəni, bizim məqsədimiz oydu. Mən də maraqlı bilirsiniz nədir? Şəhərdə o yorğan döşək sırmaq, salmaq belə deyək də yer yoxdur. Bəli. Rayonlardan elə gözəl, Şəmkir rayon, buradan salamlayıram, Gəncə Şəmkir. Deməli, efirə Vəfa xanım çıxan kimi ilk gələn və təklif cəhizlik yorğan döşək sifarişi eləyən Şəmkirlilər idi. Bəli, 6 yorğan, Şəmkirdən, Naxçıvandan. Yəni, çoxdur. Bölgələrimizdən, yəni o dəqiqə müraciət eləyiblər. Bəli, Qusar, Lənkəran. Əslində, xanımlar, özünüzə əziyyət verməyin. Cəhiz hazırlayırsınız, 6 dəst. İndi neçə dəst verirlər cəhiz? Zöhrə xanım. Baxır kim nə verir. Əvvəl mütləq idi də 6 dəst yorğan. Var, bəli, elə adət ənənəyə uyğun olaraq verirlər. Amma Bakıdakı evlər üçün daha çox indi 3 dənə. 3 dəst. Bir dənə yekə və 2 dənə daha belə bir nəfərlik, belə deyək. Çoxdur əslində, verirlər. Yəni, hər kəs öz bölgəsində. Məsəl üçün, Naxçıvan bölgəsindən gələndə mütləq qaynana-qaynata döşəkçəsi sifariş verir. Mütləq hər bölgənin bir adəti var. Biz də bu adətlər artıq məsəl üçün, bizə Naxçıvandan gələndə deyirik, bəs qaynana-qaynata döşəkçəsi, həmən, yəni ki, biz artıq bölgələrimizə uyğun bilirik ki, kimə nə vermək lazımdır. Ya da ki, əlbəttə, bəli, təkə, yastıqlar, balışlar, o, nələr var, nələr Vəfa xanımdan mütləq. Lamiyyə xanım, çox üzr istəyirəm, bölgələrdən bizə gəlmənin səbəbi nədir? Yəni, əslində, hər kəs onu bacarır. Sadəcə, biz hər bir işin peşəkarı var. Səliqəli. Yəni ki, mən sizin kimi, bəli. Mən də onu deyirəm, siz, yəni, peşəkarsınız. Yəni ki, xanım peşəkardır, hər kəs burada ustamız oturub. Yəni ki, demək istəyirəm ki, bizə ona görə gətirirlər ki, bizdəki peşəkar sırıqçılar, yəni artıq döşəyi necə eləmək lazımdır, yorğan necə rahatdır, yorğanın sırıq qaydası necədir. Yəni, bizə ona görə həvalə edirlər. Əziz dostlar, biz əslində İslam ustanın əl işlərini gördük, saç ustası. İslam, buradan salamlayıram, bilirəm ki, bizə baxır və gördüyünüz kimi, ümumiyyətlə, çox çəkilişdə xoşlanmır, çox göstərməyi də sevmir, amma əsas məsələni göstərdi. Deməli, saç qaynağı. Əslində, bu yaxınlarda mən də gedib saç qaynağı eləmək istəyirəm. Belədir, xanımlar
gözəldirlər, biraz da baxımlı olmaq istəyirlər. Qarşıdan da yeni il gəlir, hər kəs istəyir ki, gözəl görsənsin və saç qaynağı, qısa saçlı xanımlar, heç narahat olmayın, saç qaynağını yerinə yetirə bilirik. İslam, nömrələrin zəhmət olmasa verin İslamın, İslam usta, usta İslama, saç ustası İslama müraciət eləyin. İslam bizim, deməli, efirin nömrəsini verirsiniz. Təşəkkür edirəm. İslamın nömrələrini verin. Aha, bax bu nömrələri görürsünüz və bu nömrələrdə telefon açın. Saç qaynağı eləmək istəyirsinizsə, saç qaynağı eləyin və saç uzadın. Son, belə deyək, üslubla, son dəblə. Ağrıtmır, incitmir, yatın, durun, heç narahat eləmir, heç bilinmir ki, sizin saçınızda qaynaq var. Ona görə də saçlarınızı uzatmaq istəyirsinizsə, bu gözəl qız kimi gözəl görünmək istəyirsinizsə, mən də istəyirəm əslində. Onda mütləq İslama müraciət edin. Təşəkkürlər burdan dostum İslama. Yeni il üçün mütləq dəyişikliklər eləyəcəyik və bir balaca da özümüzə saçımızı əl gəzdirəcəyik və düşünürəm ki, bütün xanımlar dekabrın 31-i gözəl görünmək lazımdır. 2018-ci il parlaq ildir, it ili də, amma çox parlaq ildir. Daşlı qaşlı yenə də dəbə gəlib düşür. Uzun saçlar yenə də dəbdə olacaqdır. Geyinin, gözəl görünün, saçlarınızı uzadın, qaynaq eləyin. Qoy həyat üzünüzə daima gülsün, gözəl xanımlarımız. Və var olun, xanımlar olmasa ev boş görsənir. Görsənmi? Burada reklam arası, mən sponsorları deyim, mən yenə başlayacağım söhbət, çünki çox maraqlı söhbətimiz davam edirik. Əslində, reklam arası çox maraqlı söhbətlər oldu. Cabir müəllim deyir ki, darıxmışam o yastıqlar üçün və qalanında sonra deyəcəm indi. Mənsə Zdravədən danışacağım. Zdravə kremləri. Biz bilirsiniz ki, həmişə sizə lazım olanı təqdim edirik. Şəxsən mən ilk olaraq özüm yoxlayıram, daha sonra tamaşaçılarıma təqdim edirəm. Yaxşı olmasa təqdim edəməyəcəm. Amma lazımlıdırsa, onu dönə-dönə sizə təqdim edəcəm. Ona görə də Zdravə kremlərindən danışacağım. Əziz dostlar, əziz tamaşaçılar, Zdravə adından göründüyü kimi Balqaristan istehsalı olan Zdravə kremləri bizim nəyimizə lazımdır deyəcəm bu dəqiqə. Xeyrimizə çatacaq, dadımıza çatacaq. Nənələrimiz demişkən, elə bəli, dadımıza çatan Zdravə kremləri. Deməli, apteklərdə satışdadır, qiymətləri də ucuzdur. İlk olaraq bundan başlayım. Daha sonra isə Zdravə kremləri dəri üçündür, kremdir də, yəni bilin ki, nədir. Zdravə kremləri Balqaristan istehsalıdır. Dünya bazarında 60 ildən çoxdur ki, satışdadır. Avropa və dünya bazarından tapmaq mümkündür. Hara geçsəz, Avropaya, ümumiyyətlə dünyanın hər yerində Zdravə kremləri var. Aroma şirkətinin istehsalıdır, amma Azərbaycana yenicə gəlibdir. Vəfə xanım, sizə təşəkkür eləmək istəyirəm. Bir tamaşaçımız zəng eləyib, Zəhra xanım zəng eləyib, soruşur ki, ünvanı dəyişiblərmi? Xeyr, dəyişməmişik. Yox, dəyişməmişik. Deyir, ya deyibdir ki, axtarıb tapa bilmirəm. Ünvan dəyişilməyib, sadəcə genişlənib. Bəli. Deyilmi? Bəli. Vəssalam, Vəfam dizayn Yasamalıdadır. Yasamalı, Həsən bəy Zərdabi, Mətbuat prospektində. Həsən bəy Zərdabi 92 A ünvanında Melisa qrupdur. Bəli, biraz da qabaqda bizi. Biraz da qabaqda Vəfam dizayndır. Mən buradan bir İranlı aşığımız var. Zəhrə xanımın dostudur. İsa Təbriz. İsa Təbrizini salamlayıram. Bilirəm, baxır bizə, deyilmi? Bakıdadır mı? Oxuyur da burada. Bəli, təhsil alır. Təhsil alır, İncəsənətdədir. İncəsənət Universitetində. Bəli, bəli. İsa bəy, salamlayırıq sizi. Qəşəng aşıq, saz ifaçısıdır. Qəşəng, İrandan, Təbrizdəndir. Bəli, Təbriz. İsa Təbrizli, var olun, salamlayırıq. Və sizin qardaşınızın bir doğum günüdür, yoxsa? Bizim Kürəkənin bugün doğum günüdür. Çox təşəkkür edirəm, Lamiyyə xanım. Məndən öncə siz dilə gətirdiniz. Mən elə efir vasitəsilə Rasimi təbrik edirəm, can sağlığı, uzun ömür arzu edirəm. Hamımız ürəkdən təbrik edirik, can sağlığı arzu edirik. Təşəkkür edirəm dostlar, verilişimizin sonuna gəlib çatdıq. Çox sağ olun, sözüm var. Mən sizə təşəkkür edirəm, Ələkbərova, çox sağ olun deyirəm. Ələkbərova, qəşək, Abdullah, təşəkkür edirəm, sabah eyni zamanda, eyni məkanda görüşəcəyik. Sağ olun dostlar, bizə baxın həmişə.